Ya. Zaten. Bundan önceki sujetimizde ameliyat olunarak ağır burun boğaz ameliyatı olarak ağır zədə almış Bağırzadə Nihat Gündemindeyik. Həkimlər iddia edirlər ki, onun vəziyyəti yaxşıdır və onun ailəsi uşağı media orqanlarından gizlədir. Hal-hazırda biz onların evindeyik və indi Nihatın özündən söhbət edəcəyik. Nə dersin Nihat? Yaxşıyam. Özünü necə hiss edirsən? Yaxşı. Yaxşı da indi. Yata bilirsən mi? Ağırların yoxdur, yemək yiyəndə falan, çay içəndə. Biraz var. Boğazın ağrıyır ha? Başqa nə rahatsızlıq hiss edirsən? Bu hissim ağrıyır. Boğazında, indi də ağrıyır yəni. Yəni həmişə, həm yatanda ağrıyır, həm duranda ağrıyır. Yemək yiyəndə də ağrıyır. Həyətdə düşüb oynaya bilirsən şu an? Yox. Düşüb oynaya bilmirsən də. Hissə olanda nəsə əmələ gəlir, ağrılar zatlar. Hava hissə olanda. Nə hiss edirsən məsələn? Tərirəm, nəfəs ala bilmirəm. Nəfəs ala bilmirsən. Çöldə oynayanda, qaçanda, uşaqlarla oynayanda nəfəs ala bilmirsən. Həkimlərə sözüm var ki, onlar məni sağaltsınlar. Diaqnoz tibb mərkəzindən verilən məlumata görə, Bağırzadə Nihatın əməliyyatı üçün 3000 manat pul verdiyi deyilir. Lakin bizim araşdırmalarımız və qəbizlərdə yer alan məlumata görə, ailənin 28000 manat əməliyyat xərci çıxmışdır.